Salam əziz izləyicilər, mən ağabəyli İsaməddin. Bu gün sizə Fizika 7-ci sinif kitabından potensial enerji nədən asıldı mövzusunu izah eləyəcəm. Kitabın elektron versiyasını e-derslik.ed.az saytından əldə edə bilərsiniz və siz də dərslərlə bərabər, yəni mən izah elədikcə dərsləri həmin kitabdən izləyib suallara cavab verə bilərsiniz. Hər videoda olduğu kimi, bu videoda da şərhimiz haqqında danışacağıq, daha doğrusu şərhlərimiz haqqında siz də bu siyahını əldə edə bilərsiniz. Yəni internetdə də var. Yaxşı olar ki, də hər biriniz əldə edəyəsiniz şəhidlərimizin tanıyasınız üzlərini, adlarını biləsiniz. Bu gün iki şəhidimiz haqqında danışacağıq. Birinci şəhidimiz Abakarov Nail Müzəffəroğludur. Digər şəhidimiz isə Abasov Ağababa Səfəroğludur. Allahdan rəhmət diləyirik hər birinə. Və onların bizim üçün nələr elədiyini unutmamalıyıq. Onlar bizim yolumuzda, vətən uğrunda, xalqı uğrunda şəhid olublar. Bizdə yani hər gün, hər həftə, hər yani vaxtımız olduqca vaxtımız olmasa belə bir vaxt ayırıb o ıı, şəhidlərimizi yad eləməliyik, onları unutmamalıyıq, onların ailələrinə hörmətlə yanaşmalıyıq. Keçdik, indi isə dərsimizdə. Potensial enerji nədən asılıdır? Ümumiyyətlə bilirsiz ki, hər bir kəmiyyət nədənsə asılıdır. Yəni məsələn, tutaq ki, bizim yaşamağımız yeməkdən asılıdır, məsələn. Biz yemək yeməsək yaşaya bilmədik. Yeyirik ki, yaşaya bilərik. Və yaxud da nə bilin, bizim tutar ki maaşımız məsələn işdən asılıdır. Məsələn, işimiz, nə bilim, nədən asılıdır? Nə bilim, nəfəs almağımız bitkilərdən asılıdır, oksigendən asılıdır. Ümumiyyətlə, yəni hər həyatda hər şey nədən asılı olur? Məsələn, bizim gümrah olmağımız, tutaq ki, yuxu rejimimizin yaxşı olmağından, qidalarımızın yaxşı olmağından nədənsa asılı olur. Bəs görək bu potensial enerji nədən asılı olur? Ümumiyyətlə potensial enerji nədən asılı olduğunu tapmaq üçün əvvəlcə bu potensial enerjidə hansı kəmiyyətləri var, necə öyrənilir? Bunları bir az araşdıraq Gələn də belə oxuyaq dərsimizi. Deyir ki, bizə potensial enerjinin əsas olduğu kəmiyyətlər. Cismin yer səthindən ixtiyarı h hündürlüyinə qaldırdıqda ağırlıq qüvvəsinin gördüyü iş. Yəni biz hər hansı bir cismi, məsələn, bir daşı siz götürüb yuxarı qaldırırsınız əlinizlə, məsələn, hər hansı bir hündürliyə qaldıranda, o zaman belə bir iş düsturu ortaya çıxır. Yəni A bərabər olur F ağırlıq vurulsun h. -h. Ağırlıq yəni ağırlıq qüvvəsi və vurulsun hündürlük. Yəni onu qaldırdığını hündürlük. Buradan da F ağırlığı biz əvvəlki dərslərdə bilirik ki, MJ-yə bərabərdir vurulsun H. Deməli bu A, yəni cismi hansısa bir hündürlüyə doğru qaldırdıqda gördüyümüz iş MJH-a bərabərdir. M kütlədir, J sərbəst düşmə təzildə, H də hündürlükdür. İndi bu iş nəticəsində cismin yerlə qarşılığı təsir potensial enerjisi artır. Yəni, yəni biz cismi göyə qaldırdıqca, məsələn, təkcə bu şəkildə görürsüz, belə bir daşı göyə qaldırıb qoyublar hara? Stolun üzərinə. Bu zaman cismin yer səti ilə yerlə qarşılığı təsirin potensial enerjisi artır. Masa səthindəki cismin yerə nəzərən potensial enerjisi döşəmədəki enerjidən MJH qədər böyüdür. Yəni yerdə olan bir cismin potensial enerjisi 0-dır. Görürsüz burada da verilsək ki, E potensial, potensial enerji E hərfi ilə və indeksin E potensial P yazılır. 0-a bərabərdir yer səthində. Müəyyən hündürliyə qaldırdıqda isə E potensial nə olur? MJH-a bərabər olur. Yəni o kütləsi sərbəst düşmə tərzivə hündürlüyünün hasilinə bərabər olur. Deməli biz baxaq ki, o düstura əsasən deyə bilərik ki, həmin o düsturdən göründüyü kimi potensial enerji cismin kütləsi, cismin kütləsi yer səthindən olan hündürlüyü və sərbəst düşmə təcilindən asılıdır. Axı məsələmizdə 3 dənə kəmiyyət var. Baxın, E potensial bayaq yazdıq ki, m jh. Deməli bu cismin kütləsindən asılıdır. Sərbəst düşmə təcilindən asılıdır, bir də hündürlükdən asılıdır. Eyni hündürlükdə böyük kütləli cismin potensial enerjisi daha böyükdür. Yəni Kütləsi çox olanın potensial enerjisi çoxdur, kütləsi az olanın potensial enerjisi azdır. Və ya da hündürlüyü çox olanın potensial enerjisi çoxdur, hündürlüyü az olanın potensial enerjisi azdır. Deformasiya olunan elastik cisimlərdən, indi gəldik belə elastik cisimlərə. Normal cisimlərin bildik ki, bunların potensial enerjisi MJH ilə hesablanır. Amma indi bəs bu yayda axı bu dartılır, qısalır. Çünki bunun hündürlüyü falan olmur da. Bu məsələ bir düz xətt üzrədir. Görsən hündürlük dəyişmir. Bəs bunun potensial enerjisi necə hesablanır? Deyir ki, bizə deformasiya olunan elastik cisimlərin, məsələn, sıxılan və ya dartılan yayın potensial enerjisi, onu təşkil edən hissəciklərin qarşılıqlı təsir enerjisidir. Yəni yayın potensial enerjisi bunun bu hissəciklərinin, yəni bunlar hissəciklərdən əmələ gəldə, onun qarşılıqlı təsirinin enerjisidir. Elastik deformasiya etmiş yayın potensial enerjisi onun sərtliyi ilə K ilə yayın uzanmasının, yəni x-ın kvadratının hasilinin yarısına bərabərdir. Yəni kx-in kvadratı bölünsün nə 2-yə bərabərdir. kx kvadrati bölünsün 2. Deməli yazdığımız E potensial bərabərdir. kx kvadratı bölünsün 2. Bu düstur yayın potensial enerjisidir. Adi cisimlərin potensial enerjisi isə mjh düsturunu hesablanacaq. Bitdi. Bizim bu məsələdə öyrəndiyimiz 2 dənə düstur oldu. Yayın potensial enerjisi kx kvadratı bölünsün 2. Bir də cismin potensial enerjisi Gəldi indi araşdırmaya. Görək bu araşdırmada bizdən nə soruşulur. 90 kqmlı 90 kqram kütləli alpinist yer səthindən 3000 metr yüksəklikdə dincəldildikdən sonra daha 1800 metr yüksəliyə qalxdı. Alpinistin yer səthinə nəzərən bu iki yüksəklikdəki potensial enerjilərin təyin edilmə. Tez potensial enerjinin düsturunu yazıram. E potensial bərabərdir m j h. İndi bu alpinistin kütləsi verilib. m 90 da. Bunu yazdığım kütləsi 90 J-si verilib 10, şərtdə verilib J oldu 10. Əvvəlcə bu 3000 hündürliyə qalxıb, yəni hündürlüyü oldu 3000 metr. Bunu hesablayacaqsınız. Bu olacaq birinci hündürlük təkli, yəni bax burdakı yeri, yəni c olan olacaq təbii ki, enerjinin vahidi c oldu. Əvvəlki video dərslərdə demişik. İkincidə isə bunun yenə kütləsi 90 qalır, kütlə dəyişmir. J-si də yenə dəyişmir, amma hündürlüyü dəyişir. Hündürlüyü 3000 yox, 3000 üstə gəl 1800, yəni 4800 olur. Bunları bir-birinə vuracaqsınız. Bu olacaq nə? Bizim həmin bu alpinistin, deməli, potensial enerjisi birinci nöqtədə və ikinci nöqtədə hər birində ayrılığında görmüş olacaqsınız. Nə öyrəndiyinizə baxaq. Cismin yer səthinə nəzərən deməli, onun kütləsi yer səthində olan və sürətinin təzini asıl aha. Cismin yer səthinə nəzərən potensial enerjisi onun kütləsi Yer səthindən olan hündürlüyü, hündürlük və sərbəçişmə təzrinə asılıdır. Deməli, kütlə e, potensial enerji hündürlük sözləndən istifadə edir. Elastik deformasiya olunmuş yayın potensial enerjisi onun nəyindən? Uzanma və sərtliyindən asılıdır. Uzanması və sərtliyindən asılıdır. Bu qədər rahatdına başa düşmək olar. Ha, hə, baxırıq öyrəndiyiklərinizi yoxla hissəsinə. Buranı da üzərində yazıyaq siz kitabı yazmırsınız, təbii ki, kitabları yazmaq olmaz. Növbəti illərdə digər yoldaşlarımız o kitablardan səmərəli istifadə edə bilsinlər. Ona görə kitabları qorumaq lazımdır. Sadəcə biz elektron versiya üzərində şəklin üzərində yazırıq. Deməli, şəkildə Anhel və Katex şelallərləri təsvir olunur. Şelallərin ən yüksək nöqtə, nöqtəsindən düşən 1 kq kütləli suyun potensial enerjilər fərqini tapın. Rahatda da E potensial bərabər tez yazıram ki, m j h-dır. Bizə mimi verib neçə 1 kq, düzdür? J təbir ki 10-dur, yazıram bura J = 10 götürəcəyik. H-dakı anhel şəradəsi 979-dur, katex şəradəsi 25 metr yazılıb. Deməli, bir dəfə anhelə görə hesablayacam. M1 olacaq, J 10 olacaq, H 979 olacaq. Bu 1 Bir dəfə də kater şəlaləsinə görə hesablayacağıq. M yenə 1 olacaq, J 10 olacaq, H bu dəfə 25 olacaq. O zaman bunlar arasındakı fərqi də təbii ki bir-birindən çıxmaqla siz hesablaya biləcəksiniz. Təbii ki Anhel şəlaləsindən düşən cismin potensial enerjisi daha böyükdür. 2-ci sual. Çayın hansı hissəsində? Mənbəyində yoxsa mənsəbində su daha böyük potensial enerji malikdir? Təbii ki mənbəyində, çünki su, yəni mənbə deyəndə bu yuxarıdan sizə tökülür, mənbə səbsə bunun çatdığı aşağı hissədir. Yəni mənbənin daha hündürdə olduğuna görə biz də bilirik ki, potensial enerji nəyə asılıdır? Hündürlüyünə asılıdır. Ona görə hündür olan hissə daha çox potensial enerjiə malik olur. Belə, bu günlü bu qədər əziz izləyicilər, videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Bizi Instagramdan da izləyə bilərsiniz. Altdan xətt LMTV Altdan xətt artıq suallarımız paylaşılmağa başlayıb. E, da yəni Telegram qrupumuzda fizika dərsləri mötərzədə a.isaməddin yazaraq da Telegram qrupumuzda hər gün paylaşılan test nümunələrini istifadə edə bilərsiniz. Doğru və ya da səhv cavab verdiyinizi görə bilərsiniz. Telegram qrupunun linkini videonun aşağısında rəylər bölməsində də qeyd eləyəcəm. Kim ki ə tapıb axtarış verib tapa bilmirsə, linkin üzərinə toxunara da keçid eləyə bilər. Bunun üçün bunun üçün təbii ki, Telegram proqramını yükləməyiniz vacibdir. Orada da testləri işləyərək həm də test qabiliyyətinizi artıra bilərsiniz. İnşallah vaxt olduqca sizin üçün video dərslər davam eləyəcək. Kanalı paylaşaraq, videolara bəyənər, siz də kanala öz minnətdarlığınızı bildirə bilərsiniz. Öz dəstəyinizi göstərə bilərsiz. İnşallah növbəti günlərdə daha da çox testlər, daha çox izahlar sizlər üçün olacaq. Sağ olun, növbəti video dərslərdə görüşərik.